yaşayırlar. Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə Azərbaycan nümayəndə heyəti Almatıda keçirilən Qazaxıstan Beynəlxalq Turizm və Səyahət 2022 sərgisində təmsil olunur. Sərgidə milli stendimizdə 5 yerli turizm şirkəti 2 mehmanxana qrupu iştirak edir. Azərbaycan stendində ölkəmizin o cümlədən işğaldan azad olunan ərazilərin turizm potensialı, yeni turizm məhsulları və istiqamətləri haqqında məlumat verilir. Milli stendlə yanaşı sağlamlıq turizminə həsr olunmuş xüsusi pavilyonda Azərbaycanın bu istiqamətdə potensialı və mövcud imkanları ziyarətçilərə təqdim edilir. Qazaxıstan Azərbaycan turizmi üçün çox əhəmiyyətlidir. Mədəni, tarixi, qastronomik baxımdan, eləcə də dil bağlılığı bu iki ölkəni sıx birləşdirən dəyərlərdən biridir. Qazaxıstan və Azərbaycan arasında hava yolu ilə əlaqə son zamanlar artıb. Bakıdan Almata və Aktao'ya uçuşlar var. Növbəti aylarda uçuşların sayının artacağı gözlənilir. Golf, dağ turizmi, şəhər turizmi, eləcə də iki ölkə arasında sağlamlıq turizminin inkişaf etdirilməsi baxımından müzakirələr aparmışıq. Biz bu günlərdə Azərbaycanı sağlamlıq turizm məkanlarını sərgiləyirik. Azərbaycan Turizm Bürosunun dəstəyi ilə BMC Hospitality öz otellərini daha geniş Qazaxıstanın geniş kütləsinə təqdim edir. Buradakı olan maraq inanılmaz yüksəkdir və inanırıq ki, bu görüş nəticəsində, bu sərgi nəticəsində Azərbaycana Qazaxıstanlıların marağı getdikcə də artacaq və illa deməli, sağlamlıq otelləri istiqamətində, sağlamlıq turizmi istiqamətində inkişaf edəcəyik. Dünya ölkələrində uşaqlar arasında naməlum hepatit növünə yoluxmalar aşkar olunub. Artıq Böyük Britaniya, Hollandiya,